Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələləri üzrə yaradılan işçi qrupun üzvlərinin oktyabrın 2-sində Xankəndi şəhərinə səfər nəzərdə tutulub. Bu barədə bugün Yevlaqda Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin nümayəndələri ilə növbəti görüşün yekunları ilə bağlı yayılan məlumatda bildirilib. Prezident administrasiyasının məlumatına görə görüşdə humanitar məsələlər, Qarabağın erməni sakinlərinin reinteqrasiyası və bu xüsusda Azərbaycanın təqdim etdiyi reinteqrasiya planı ətraflı müzakirə olunub. Mülki şəxslərin sərbəst hərəkətinin təmin edilməsi, humanitar yardımların göndərilməsi, yanacaq, qida ehtiyaclarının qarşılanması yüksək qiymətləndirilib. Erməni sakinlərinin nümayəndələri Xankəndi şəhəri yaxınlığında baş verən yanğın zamanı Azərbaycanın dövlət orqanlarının həyata keçirilməsi, tədbirlərə, xüsusən yanğının söndürülməsi, xəsarət alanlara ilkin tibbi yardımın göstərilməsi üçün zəruri tibbi ləvazimətlərin göndərilməsinə görə xüsusi minnətdarlıq ifadə ediblər. Xahiş olunub ki, Azərbaycanın müvafiq dövlət qurumları mobil rabitə xidmətinin televiziya və radio yayımının təşkili istiqamətində tədbirlər görsünlər. Qeyd edək ki, görüşdə Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs təyin olunan Ramin Məmmədov Şuşa rayonu istisna olmaqla prezidentin xüsusi nümayəndəsinin müavini Bəşir Hacıyev və xüsusi nümayəndəliyin əməkdaşı İlkin Sultanov iştirak ediblər. Qarabağın erməni sakinlərini isə Sergey Martirosyan və David Melkumyan təmsil ediblər. Rusiya sülhməramlı kontingentinin nümayəndəsi görüşə iştirakçı kimi qatılıb.